Sizə təqdim eləmək istədiyim bu otaq embriyoloji otağıdır. Süni mayalanmanın ürəyi, süni mayalanmanın özəyi, əsası embriyoloji otaqdır. Gördüyünüz bu pəncərədən yumurta hüceyrələr, süsü tüplər vasitəsilə bax, bu laminar şkafda deməli seçilir, təmizlənir və indi biz artıq mikroinyeksiya prosedurunu izləyirik. Mikroinyeksiya proseduru nədir? Təmizlənmiş bax bu yumurta hüceyrə, bu qızıl yumurta hüceyrə, bu hüceyrənin üstündə bütün əziyyətimiz, qət elədiyimiz uzun yol bax bu yumurta hüceyrənin üstündədir. Yumurta hüceyrəni təmizlənmiş halıdır bu və təmizlənmiş halda yumurta hüceyrə gördüyünüz kimi mikroinyeksiya proseduruna məruz qalır və spermlər tək-tək seçilərək o qədər incə, o qədər kiçikdirlər bu hüceyrələr ki, gözlə görünmür və bax, mikroinyeksiya proseduru çox ehtiyatla icra olunur İKSİ üsulu ilə sperm hüceyrəsi yumurta hüceyrənin daxilinə ötürülür və beləliklə mayalanma prosesi icra olundu. Həmin mayalanmış yumurta hüceyrələr, bax bu spermin seçilməsidir. Burada hərəkətli spermlər seçilir. Süsü təmizlənmiş mühitlərdən keçərək, süsü gradiyentlərdən keçərək sperm hüceyrələri təmizlənir və tək-tək seçilərək quyruğu qırılıb yumurta hüceyrənin içinə mikroinyeksiya edilir. Və artıq mikroinyeksiya elədiyimiz embriyonlar ən son model embriyoskoplara yerləşdirilir. Həmin embriyoskoplardakı üstünlük adi inkubatorlardan fərqli olaraq yumurta hüceyrənin bütün bölünmə mərhələlərini izləyən xüsusi video kameralarla təchiz olunmuş embriyoskoplardır və monitorda da yumurta hüceyrənin hər bir bölünmə anını qeyd eləyən monitorlarla təchiz olunmuşdur və burada üstünlük nədən ibarətdir? Embriyoskopların adi inkubatorlardan fərqi ondan ibarətdir ki, embriyoskoplar ən yaxşı embriyonları seçməyə imkan verir. Bunun üçün biz embriyonları müşahidə edirik, morfoloji cəhətdən təbii ki, genetik müayinələr bu embriyoskopda aparılmır və biz morfoloji olaraq ən yaxşı, ən düzgün bölünən embriyonu seçərək qadın bətninə transfer edirik. Gördüyünüz proses, yumurta toplama prosesi, yumurtalar bir-bir incələnir, yumurtalar o tüplərdən bu cür petri kasalarına boşaldılaraq bu mikroskoplarda yumurta hüceyrələr tapılır. Embriyologlarımız bax bu tanklarda maye azotda embriyonlarınızı dondururlar. Artıq embriyonlar oku vaxtı mikroinyeksiyadan sonra alınmış embriyonların bir qısmını biz transfer edirik, ya ikisini, ya üçünü və qalan embriyonlar mütləq şəkildə dondurulur. Yaxşı keyfiyyətdə olan embriyonlar dondurulur. Və xəstələrin daha çox verdiyi suallar, Güzədə xanım, o embriyonlar qarışıq düşə bilərmi? Hamısı nömrələrdir. Məsələn, burada 10 dənə kanistr var. Kanistrdan görürsünüz çubuqlar var. Alüminiya çubuqlardır və hər xəstənin öz yuvası var. Həm üstü yazılır, adı, familiyası, yoldaşının adı, adresin yeri. Bu kanistrların hamısı yeri var. Məsələn, kanistr 9-cu çubuq. Və burada 6 dənə yer var və hansı yerdir? Bu hamısı həm xəstənin dosyasında, həm də bax gördüyünüz o kompüterdə hamısı qeyd olunmuş. Xüsusi arxivimizdə bunlar hamısı qeyd olunmuş. Mikroinyeksiyadan sonra mütləq yumurtalar qoyulur xüsusi petrilərə. Bu petrilə hamısı xəstələrin adı, familiyası, yoldaşının adı və bugünkü tarix yazılır. Ondan sonra da xüsusi inkubatora qoyulur və mütləq də xəstənin adı yazılır.